Salam Niyaz bəy. Əleyküm salam. Ahəngdə xoş gördük sizi. Xoş gördük hər birinizi. Necəsiz? Yaxşı, normal, əlaya yaxın. Niyaz bəy, sizə bu sualı vermək düzgün olmaz. Bilirik ki, poeziyalarınız çox yaxşıdır. Şeirlər səsləndirirsiniz, qəzəllər yazırsınız. Yazdığınız qəzəllərdən birini bizim üçün səsləndirə bilərsiniz. Böyük məmnuniyyətlə. Yaşamaqla neçə insan yaşadırsansa yaşa. Min əziyyətlə həyat eşqi dadırsansa yaşa. Cahili sövq eləyirsənsə sən elmin yoluna, zalimi zülm eləməkdən yubadırsansa yaşa. Şərt deyil bağı gülüstan qurasan dünyada. Su verib bir gülə ömrün uzadırsansa yaşa. Yıxmadan bir yetimin daxmasın, haqqın yemədən, gözünü hər gecə rahat qapadırsansa, yaşa. Oyan, ey türk, axı yatsan yaşamırsan sən, oyan. Oyanıb bir neçə yatmış oyadırsansa, yaşa. Sənə də eşq ola, ey yar vəfasız. Yaramı yenidən bir ox atırsan, qanadırsansa, yaşa. Bəşəriyyət yaranandan bizə qanundur, Niyaz. Məhv edirsənsə yox ol, get. Yaradırsansa yaşa. Sizi bu sahəyə, incəsənətə gətirən nə oldu? Necə oldu ki, incəsənət universitetinə üst tutdunuz? Sözün açığı, orta məktəbin son illərində tədbirlərdə filan iştirak edirdim və müəllimlər dedi ki, səndə bu bacarıq sanki var, sanki bu qabiliyyət səndə var. Amma sonralar da rast gəlmişəm, sinif yoldaşlarım deyib ki, səndə mən bunu lap kiçik yaşlarımda da demişəm. Amma ağlıma gəlmir. Sonra elə oldu ki, mən İncəsənət Universitetinə getdim, düzdür, kəsildim qabiliyyət imtihanından. Ona görə də aktyorluq fakültəsinə girmədim. Mən beynəlxalq mədəni əlaqələr fakültəsini bitirmişəm və təvəzzükarlıqdan uzaq olsa da fərqlənmə diplomu ilə qutarmışam və diplomda beynəlxalq əlaqələr üzrə mütəxəssis yazılıb. Amma mən özümü ayrı bir sahənin mütəxəssisi hiss edirdim. Ona görə də qabağıma məqsəd qoydum, yenə də gəldim bu sənətə çıxdım. Yaxşı ki, gəlmişsiniz. Oxuduğunuz dönəmdə başınıza gələn ən yadda qalan hadisə hansı olub? Danışa bilərsiniz. Həmişə çalışmışam, güya sözün düzün danışam. Niyə güya, indi deyəcəm. Deməli, universitet dönəmində gəldilər ki, nədən şikayətiniz var? Mənim də o dəliqanlı vaxtlarımda dedim ki, bizə idman dərsi keçmirlər. Denən sənə lazımdır, keçirlər, keçmirlər, incə sənə də girmirsən, idman dərsindən maraqlanırsın. Bu da elə oldu ki, yüksək vəzifəlilər gəlmişdi və o idman müəlliminə bir balaca töhmət verdilər, incitdilər onu, niyə eləmirsiniz, niyə keçmirsiniz. Və üstündən 4 il keçəndən sonra universitetin sonuncu kursunda, mən bunu birinci kursda demişdim. O müəllimə ilə rastlaşdım mən, o da mənə artıq çox istəyirdi, mən də onu çox istəyirdim. Dedim ki, bəs belə də 4 il əvvəl o şikayəti mən eləmişdim sizdən, gərək məni bağışlayasınız. O da mənə tanıdığına görə inanmadı, dedi, ola bilməz, sən eləyə bilməzsən o şikayəti. Dedim, valla mən eləmişəm o şikayəti və sona qədər də o xanım inanmadı ki, yox, sən belə adam deyilsən, sən onu eləyə bilməzsən. Və mən indiyə, bəlkə indi baxacaq bu verilişə, yenə inanmayacaq. Sağ olsun ki, inanmır və inamın nə dərəcədə böyük olduğu mənim üçün bu xırda bir hekayədə mənim üçün həmişə qulağımda bir sırr olaraq qalır. Ki, yəni, gərək o inamı itirməyəsən, sənə olan eytimadı və inamı itirməyəsən. 9 yaşında zəki, uslu bir çocuq, Ənvər. Sınıfda tam 2 yıldır birincilikdə onun şərəfli bir adı var. Daima müəllimlər sevərdilər onu. Lakin o şimdi pek mütəfəkkir. Cihanda işdə onun həyatı, nəşəsi, ümmidi tək bir annesi var. Fəqət o, bəlkə 3 ay var ki, xəstə. Giryənumun nəzərləri ilə üzər binəvayü leylü nahar. Zavallı annesi söndüyücə yavrucuq yanıyor. Yanıb da qavruluyor. Ən böyük düşüncələri yarınki matəmi güldürmək üzrə.
aldanıyor. Fəqət qadın ərimiş, onda yox həyat əsəri. Çocuq davam ediyor dərsə hər sabah, lakin nə söylüyorsa müəllim o bir şey anlamıyor. Dalıb, dalıb gidiyor. Dərs üçün, vəzifə üçün toqat yiyorsa da biçare susmuş, ağlamıyor. 8 gün oldu ki, artıq xəbər yox anlardan. O şimdi dərsə davam etmiyor. Qadıncağızın qoşar məzarına, öksüzcə ağlar, inlərkən, gəlincə xatirə mazi, düşüb qalır bayğın. Sorar sinifdə müəllim o kimsəsiz çocuğu. Qızar da söylənərək hər gün arxasınca onun, aman, nasıl yaramaz? Bak, bu həftə keçdi dəxi nə bir xəbər, nə bir iz var. Demək o bir çapqın. Yarınki gün o soluq çöhrə pürmələlu təəb sinifdə ərzi vücud etdi. Dərsə başlanaraq müəllim əkşi, çatıq yüzlə pürrüta bu qəzəb görüncə Ənvəri qaldırdı. Ey çocuq, bana bak, sən işte hangi cəhənnəmdə, söylə nərdəydin, düşünmə, söylə. Əfəndim, ben nasıl da bak dalıyor sanki tilkidir qırnaz. Çocukcağızda cevap işte bir sükuti həzin. Gözündə dalğalanır incə bir bahar buludu. O həb bakıb duruyor. Yoxdur onda hilə və suç. Sükuta qarşı müəllim qəzəblə bir, iki, üç. Toqatlayınca çocuq bircə kərrə hıçqırdı. Aman, vay anneciyim. Sonra qəş olub getdi. Bu səs sınıfda olan cümlə qəlbi titrətdi. Hüseyn Cavid. Öksüz Ənvər. Niyaz bəy, əgər aktyor kimi fəaliyyət göstərməsəydiniz, hansı peşə ilə məşğul olardınız? Yəqin ki, ədəbiyyatla bağlı nəsə bir sahə olardı. Humanitar sahə olardı. Coğrafiya ilə bağlı ola bilərdi. Mən riyazi elmlər, dəqiq elmlər hiss edirəm ki, mənlik deyil. Nədirsə bu həyatla bağlı olardı. Adı bir bağban da olsa, nədirsə o təbiətə yaxınlıq, bilmirəm. Ruh adamı, ruhsal, bilmirəm necə izah edeyim, yəni mənəviyyatla bağlı bəlkə də bir şey. Çox sağ olun, Niyaz bəy. Siz sağ olun, başınızı ağrıtdım, sözürü sağ. Dəvətimizi qəbul edib, gəldiyiniz üçün təşəkkürlər. Dəvətiniz üçün siz sağ olun, var olun, ahəng var olsun.